Deyirlər ki, qızlar atalarını həmişə daha çox istəyirlər. Bu fikrin nə qədər düz və ya səhv olduğunu bilmirəm. Çünki mənim atam... Nə oldu, xatış çatdınız? Bəyəndiniz? Qız, dedim də mən sənə oranın təbiəti əladır, hə? Mama qalsın. Dedim də, hə? Mən... Mən nə edəcəm, ay qız? Ölürəm həyəcanla. 8 ildir, xatış. 8 il. Dedim də qarşılayım səni. Dedim, gəlim səni qarşılayım. Bizimkin xasiyyətin bilmirsən. Deyir, arvad xeylağın türmədə nə işi var? Deməmişəm ki, hələ qoy gəlsin hələ bir. Yeməyini verim. Yavaş-yavaş da xatış. Bilmirsən? Hə. Əllərim əsir. Deyəm, qaynadı. Vay, vay. Ölürəm həyəcanla. Mama qurban bu düzdüyə tapar. Haradasa gəlib çıxarıq da, yəqin gəlsin, yeməyini yesin. Biraz söhbət. Yəqin... Deyəsən, qapıdır. Qaçı sonra danışarıq da, deyəsən, gəldilər. Ata! Açın da, qayda. Nicat! Olurum, ay Nicat. Sağ ol, sağ ol. Neymişsiniz? Aşıla dönerim, ay Nicat. Ay Nicat. Yaxşıdan arıqlamamsan. Can. Ay Nicat. Salamatsınızdır. Can. Olar keçin. Həmişə evin deşiyində. Can, can. Mənə bax. Bu qonşular bildi mən gəlmişəm. Həyə, dünən Arifə xala gəlmişdi xeyir duasına. Laf ya. Gək ecan, ay qapı çıxar. Ay Nicat, mama qurban qapını bağla. Arifə xala, bir dənə olmur deyil. Partladı məyə. Az yedə nə xəbərdir? Nə olub, indi gəlmişəm ki. Başladım yenə yeməyimi içməyimi saymağa. Nicat, zarafat elədim də. Haram eləyirsə. Darıxmışdın yeməklərim üçün. Yeməklərim üçün yox, amma... Yaxşı. Hə, hə. Atam, məktəbdə çox uşaqların dalınca ataları gəlir. Sən də gələrsən dalınca. Özün gələnmirsən? Uşaqsan? Nicat. Gəlim, orada da tanıdım özümü. Ay, Nicat. Vaxtım olsa gələrəm. Əlbəttə gələcəm, mama qurban. Gələn həftədən gələcək. Mən gəlim dincəlimə yatım biraz. Yorğunam. Narahat olma, dincələcəksən. Birinci get üzvü qırx, üst başlı səlqə səhmana sal. Yatım durum qırxaram da, nə olur be? Get üzvü qırx da. Qırxaram da, nə olur be? Yox, indi get qırx. Söz deyəcəm sənə. Nə söz deyəcəksən? Üzvü qırx deyəcəm. Sürpriz. Nə olur be? Təmiz paltalarıq da qoymuşam. Nəsə olub dinəndə? Qırx deyəcəm. Paltalar hara qoymuşsan? Yaxşı, yumurta eləyim sənə. Otaqdadır, ora bax. Neynirsən? Görmürsən üzümü qırxıram? Qışqırma uşağın üstünə. Su lazım olanda aç, lazım olmayanda bağla. Ay, yer gözsüzdür da, nə olur, qutardı su. Ata, indi suyun pulu ışığın pulundan çox yazır. Qənaət elə. Ha, yaxşı, yaxşı, yer get. Tökürlər bir yığı bax. At evinə. Hə, nə at evi? Bir dənə suya qor adam inciyə. Çıxıb gedə atasının evinə. İncimədim, Nicat. İstirahətə gedin. Özdə hamımız. Gəl. Atonun evində nə istirahət e? Yaxşı da, Nicat, uzatma. Düşürük aşağı. Sən dəyin evi deyiş, düş aşağı. Diyorum, hara gedirik də? Bir yerdə gedək, dincələk də. Gözləyirik, gəl. Başın şuna dinlə sən. Yaxşı, deyinmə, gəl. Aldığım başım budur. Hə, bəyəndin. Yoxlatdım, zad eləmirsən, aldadmıyıblar sən. Mən səncə səndən başqa kimsə aldada bilər.
İndi bu maşını kim sürəcək? Maşını kim alıb o? Başa düşmədim. Mənim arvadım maşını sürəcək, mən də onun yanında oturacağam. Birincisi arvadım yox, həyat yoldaşım. İkincisi əgər mənlə gəlmək istəmirsənsə problem deyil. Taksi çağırım, taksini. Hə, bir də o qalmışdı. Yaxşı da necə uzatma da. Keyfimizi pozma da istirahətə gedirik neçə ildən sonra. Hara gedirik, nə istirahətə? Gəli. Dava gedirik bir yerə istirahət eləmək. Dilən də adama da. Dedim də atamın evi. Bu kimdir belə? Sipağa kimi gedirik? Sür də burad da. Sən də keç də onu da. Sürəm də Nicat, görürsən qabağımda maşın var. Valla belə sürmək olar. Sür də sən proba verənim. Ay Nicat. Gədə özüm sürərdim maşını. Hə, probam var axı sən. Özü sürərdi. Mənim bəs probam sənə vaxtlarım olur. Bir sən nələ eləmişəm şəhərdə. Oyunlar çıxatmışam. Elə ona görə getdin gürdün türmüyə. Bizi də tək qoydun. Yaxşı da nəysə. Sərf eləmədi. Sür də keç onu da. Əsəbləşdim. Deyil polis. Əla. Darıxmanı saxlayacaqsan. Bildi ki xamsan, maşını sürəmirsən. Cavabını verəsən. İnspektor Məmmədov, sənətlərinizə baxa bilərəm? Əlbəttə. Buyurun. Rəis, indi xanımdır da, indi səhv elədi. Bıraq bizi gedək, kes günahından. Xanım olsa heç bir qaydanı pozmuyor. Niyə saxladınız ki? Sizə görə təhlükəsiz kəmərindən istifadə eləməmişsiniz. Rəis bağlamışdım, təzə açdım. Söz verirəm, bağlayacağım təzə. Niyə açdınız? Bir səni necədir, rəis? Bu, ümumiyyətcə həyat mənə sıxır. Başa düşdüm, yəni kəməri də burdan bağlıram, başa sıxılıram. Ürəyim sıxılır, başa düşdüm, xəstə adamam. Kəs günahımdan. Ürəyinizdə problem varsa xəstəxanaya çatdıra bilərsiniz, problem yoxdur. Yox, sağ ol, sağ ol, çox sağ ol, çox sağ ol. Siz bilirsiniz də, təhlükəsiz kəmərindən istifadə etmədiyinizə görə cərimə düşür sizə. Cərimə nə deyək, mən işsiz adamam, qəhvə güllə atıram, Polisə nə olar bu dəfə ataya cərimə yazmayasınız? Atan söz verir, kəmərdən istifadə edəcək. Ata söz versən. Qızıma görə yox, sizə söz verirəm ki, bundan sonra kəməri taxaram. Çox sağ ol. Qızınıza görə bu dəfəlik keçirəm, sadəcə xəbərdarlıq edirəm sizi. Bir də belə bir şey təkrar olsa, cərimə olacaqsınız. Sağ ol, rəis, sağ ol, sağ ol. Yolunuz açıq olsun. Sağ ol, çox sağ olun, çox sağ olun. Deyim, sıxılır da, mən neyini, mən taxanmıram da, mən onu da. Gördün? Böyüyün sözünə qulaq asmaq lazım. Nə maraqlı ağaclardır bura. Nə maraqlı yerdir. Ay can, ay can. Neynirsən? Niyə belə edirsən? Nə, neyə edirəm ki? Ayıb da, xay Nicat, necə belə edirsən? Yaxşı da, yaxşı da. Mama qurban, bir dənə düş o, butulkanı götür, at zibilliyə. Hə, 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 götür, götür, at, hə. Nicat, bəs istəyir, hə, Nicat? Gör, nə oldu ki? Hə, gör, sən neylədin ki? Hə, nə olsun? Gəl də, sən də otur da. Nezi bildirsən? Yaxşı, sür sən də, sür. Sür də, sür. Davar, keçin, keçin. Gəlin, gəlin, gəlin. Gəl də, gəl. Gəl, gəl, gəl. Bir dənə deyəni, məzələyəsən mənə. Dedim axı, sənə qəşəng yerə istirahət aparacam. Gəl. Getdi istirahətə. Hədi, at evinə gedirik. Gürdüm.
gəlmisən? Mən yatmaq istəyirəm. Yatmağa gəlmisən, gedək yemək ye, sonra gəlib yatarsan. Yox, istəmirəm mən. İstəyirəm dincəlim biraz. Ay, Nicat, adamlar gözləyir bizi. Adamlar kimdir? Xatirə gildə. Onlar da buradadırlar. Hə. İş yoldaşım xatirə, məlimə. Hə də, hə. Gedək onlarla yemək ye, sonra gəlib yatarsan. Bu xatirənin planlarıdır, hamısı ye. Nicat, yatmaq istəyirsən. Məri. Gedək ye, sonra gəl yat. Nə qədər istəyirsən yat. Yaxşı, tez olun, tez olun, tez olun, çıxaq. Mama qurban, gəl. Dur. Gəl, mama. Mədəm, onun yanındakılar kimdir? Yoldaşı oldu. Sən can uzaq elə də. Adam ol biraz, adam. Gəlmişsiniz axı bir. Canım. Əsisim. Hələ sən də pis deyirsən. Salam elək. Tanış olun, yoldaşım Nicat. Fikrin. Valla fikrimi neyse, hələ indi gəlmişik ki. Yox, adın Fikrindir. Ha, adınla böyürsən. Sən də yəqin ki, balaca Məryəmsən, hə? Nə şirin qızsan, gəl bir əmi səni öpsün. Ha, deyən, nə öpmək istəyirin, oğlum? Bu da bizim oğlumuz, Turaldır. Maşallah, çox yaraşır. Hiss olunur hələ, hiss olunur. Necə yəni? Yəni deyək ki, atasını oxşuyur da, hə? Yox, hamı deyir ki, mən anamı oxşuyuram. Ey, mama, sönün yer elə. İkimizə də oxşuyur. Bəcə, biz gedək yeməyə, qalmamayaq burada, hə? Gözləyin, indi qolfkar gəlir, bir yerdə gedək də. Biz gəzə-gəzə gedirik. Bir balaca hərəkət. Hərəkət, gedin, gəl yaxalısın. Görüşərik. Gəlir maşını, demirsən? Nə də demişəm də, gəlir, səbirli ol biraz. Budur. Gəl. Gəl, çıx da, xalı oğlu, haradasan bayaqdan? Üzüm ona biraz vidi ver də, qabağını zadan qaldır da. Hə, sür da, sür. Nəyim var? Ata menü var da. Şama qoy qıraq, ha. Qabasa. İtalyan mətbəximiz var, fransız mətbəximiz var, talış mətbəximiz var. Yəni, ət nəyim var? Dana bastırması var, döymə var, antrikot var, quzu kebabı var. Ət olmayan yemək yoxdur. Vegetarianlarsın da yeməyimiz var. Aa, xatış nə yaxşı, görsən hər yeməkləri var. Ha, bu əl oldu, yaxşı. İçmək nəyim var? Şey, mənə vurursan? Yox, mən spirtli içiyi qəbuləyəm. Fikrin səndə fikirləri qarışdırır. Sən gel aşpazı sağır, nə Nicat səni sağır. Oldu. Sən ət yemirsən, hə? Biz çalışırıq ailəlikcə ət yeməklərinə uzaq olaq. Həm sağlığımıza ziyandır, həm də ki, kökəldir. Kökəldir? Bəli. Elə bir biraz babat gecikmişsə, hə? Çox zarafatçıldı bizim bu Nicat. Elə gənclikdə də bunun bu zarafatlarına görə sevmişdim. Hə? Hə? Deyə gəldi aşpaz. Salam, hoş gəlmişsiniz. Salam, mələk. Mənəma, mənə üçün xüsusi nə yeməklərim var? Xüsusi, yəni kəbablarımız var, plovlarımız var, çolpan ləvəngi varımızdır, toyuq ləvəngi varımızdır, ağ balıq ləvəngi varımızdır, ağ balığın sırdağı var, ağ balığın buğlaması varımızdır. Buğlaması? Bəli, bəli. Mənə üçün 10 dənə buğlaması. Başda. Neçə dəqiqə hazır ola? 15 dəqiqə hazır eləyirəm siz. Bax, getdi. Oldu, başda. Qulaq az, sən nə işlə məşğulsan? Fikrinin özünün şirkəti var, tikinti işinə məşğuldur. Tikinti işinə, hə, işi var, amma diri yoxdur da. Bu sənə katibəndir, danış da. Siz harada işləyirsiniz ki? Mən harada işləyirəm. Mənim işim elədir ki, onu hər yerə demək olmaz. Dövlət şirki? Hə, ona yaxın işdir. Fisi sayozludur. Mənim atam hər gün işdən gələndə mənə oyuncaq alır. Ərkəyən eləmişəm də bunu. Hər gün buna oyuncaq almasam işdən gələndə ağlayıb özünü yerə çırpır. Hə, lap yaxşı. Məriyəm, səndə necədir? Atan evə oyuncaq almayıb gələndə küsürsən? Mənə fərqi yoxdur. Əsas o da atam hər gün evə gəlsin. Gördün? Mənim qızım sənin oğlun kimi tərbiyəsizdir. Hala, bu nə oldu ya yeməyi? Mən gəlinəm bir yana. Hara? Ay, Nicat. Nicat. Qama, yoldaşın elə biraz əsəb adamdır, narahat adamdır, hə?
Yok, açtı. Biraz da sabırsız. Harada diye bu ye? Hara geçti diye bu? Bəlim, bəlim, buyurun, nəsə lazım idi? Yemeği zahkız eləmişəm, niyə gətirin billəri? Narahat olmayın, hazır olan kim gətirəcək? Nə hazır, nə hazır, bayaqdan demişəm. Ama ben üzürüm. Burada pul veririm, konfet kağızı vermirəm. Üzürüm sən ya. İşlədən müsü, buranın işlədən müyündə. Buna bax hala, mənə razı borku edir. Söz vermişsən, sözümü yerinə yetir də. Ay, Nicat, nə olur? Səhv salıb, deyəsən mənə. Şey görünmürsən. Çox da əsəbləşməyin, əsəbləşmək ömrük saldır. Ha, əsəbləşmək yox, hər yerə burun soxmaq ömrük saldır. Ay, Nicat. Dedək 15 dəqiqə hazır eləyim, göndərirəm yeməyi. Nə olub, səbirli ol da. Sən də deyən da, sənə nə oldu be? Hə, nə oldu, 15 dəqiqə olmadı? Ata, 15 dəqiqə hələ 2 dəqiqə var, gözlük gətirəcəkdir. 2 dəqiqə həll eləyəcək. Hə, həll eləyəcək 2 dəqiqə hər şeyi. Siz zəhmət olmasa bizim yeməyi paket eləyib otağımıza göndərin. Sonra görüşərik də, yaxşı idə. Gəl, mamanın qalası, gəl. Sağ ol. Geyib evdə rahat yərik. Siz gedin otağa, mən bir dənə sigəyə çəkim yəyələm. Fikrin, sən bu adam kim olsaydın, inandırım səni ki, səninlə 5 dəqiq qalmazdın, boşanardın. Elə sən də elə olsaydın, mən də səninlə boşanardım. Mən? Niyə gülürsünüz? Heç nə, balamsa, çöləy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 
Xalı oğlu, bizim restoranda paket yemeğimiz var. Bir dana otağa gətirərsən də. Bir də köhnə günlərimi yadıma salım ey. Tez çağır onu, tez çağır. Ay Nicat, bu nədir? Hə? Hadi, hardan götürdün bunu? Sən əri verə belə oğlan bilmə ya. Yaxşı da Nicat da. Davam, düşün. Düşün, gerək fırlanaq. Mənim fikrimcə bu maşınları götürəndə icazə almaq lazım. Ha, o sənin fikrindir. Mənim aləmimdə olar. Olsun. Mənim fikrincə. Çat. Gəlin də. Gəlin belə eləməyin də sizə görə mənə söz gəlir deməlim. Ha, dayı dayı, yaxşı, nə söz gələcək? Toqdan işləməyir, apab qoyarsan zəhlətqəyə də. Söz gəlir. Bizim yeməkdir. Bəli. Hey. Gör nədir? Topdur da qoyacaqsan gecəyə də. Gəlin, gəlin. Biyabur elədin bizi restoranda. Biyabur niyə oluruq, ey? İndi atası ona bir dənə pomidor yumurta pişirsin ki, gəli görəsən. Bir dənə yeməyə çıxacaq ki, gəl görəsən. Çolaqsan, qoy yemək pişsin sonra tarikalar düzdə. Nicat.
Məryəm kızım. Məndə az yatıcı o. Yediyini yedi o. Mən də gedirəm yatmağa. Hə, gey. Özüm yerəm. Ne oldu ya çayı? Gözde de gelir. Getir de gelir. Çok sağ ol. Sağ ol. Zümarım. Ehtiyatlı ol. Danışa bilərik biraz necə? Nə danışdıysan ha mənim? Ha, yaxşı. Afisantam pis danışmaram. Onu demirəm. Ha, padruq onun əyinlə də pis danışmaram, yaxşı. Onu da demirəm, necə? Nə demək istəyirsən? Ay can xatış. Can. Doğrudan? Nə yaxşı ay qız. Harada burada? Həyətində? Ha. Əla, əla. Ha, onda qoy bir dənə mən Nicata deyim, gələk də bizdə. Yaxşı, yaxşı, görüşərik. Yaxşı. Nə deyir ey padruşko nə? Deyir, burada həyətdə qəşən bir dənə kinoteatr var. Axşam uşaqları da götürək, gedək əylənək. Hə? Gedək? Gedin də, sözü mən də gedim Əliyəm ora. Nicat istirahətə gəlmiş, gedək bir yerdə vaxt keçirdək də. Dur, axşama nə qədər var? Siz gedərsiniz, mən fırıram, özüm gələrəm. Nicat. Yaxşı da, siz gedərsiniz, birinci mən sonra gələrəm, yaxşı. Çay süz də mənə. Əlimi çatma, özüm süz. Harada qaldı bu? Ha qız, gəl çıx da. Yaxşı da cəmaat var, səsvi nə? Nəsə? Heç oturmuşam. Bak burada biz atamdan İsmail'dayız. Bak burada biz üzürük. Bak burada biz futbol oynuyoruz. Tez gir like koydu Instagram'da. Koyarım. İndi koydu. Zeratkam yoktu. Bunlara bak bunlara. Oturuplar. Bunu götürmeye olar arkadaş. Meryem, popcorn. Yo, çok sağ ol. Nasıl gelende var? Atar dedim. Geler indi. Hı, başladı. Kama. Hı. Sen çok aktarmışsın bunu. Kimi? Kimi diyeceğim? Erdi. Ruslar için üzülmüyor. Nicat aslında yaxşı insandır. Hadi. Vallahi yüreği yaxşıdır. Ömer'i vuran Rus'u tutuklamadınız. Ama benim peşimden geldiniz. Bunu bir Rus yapar. Değil sen de. Asla yapamaz. Sen yaptın. Yasaya çiğneyen herkes cezalandırılacaktır. Beni koruyamazsın. Ay kardeş, mahnını yığıştır da görsen kinoya bakır, kayıptı. Ne diyorsun la? Ana! Ata! Ha, neye bakıyorsun? Anicat. Ne yenir seni? Yala yala. İşte bu yüzden kendilerini güçlü biliyorlar. Nicat, ne inirsən? Ne inirəm? Hə, nə olur?
Ayıb diye camat sana bakır. Kim bakır, kimin ne sözü var gelsin bəlisin. Bu ne deyir Nicat? Xəstə sənsən. Xəstə ne olur anı? Ata, saxla da onu. Sən ne inirsən, ne özümü belə aparsan, ata? Ne inirəm mən? Ham uşaqlarınla gəzir, vaxt geçirdir. Sən ne inirsən? Cevap ver, sən ne inirsən? Sən bütün günü mənlə anamı utandırırsan. Niyə belə eləyirsən hayata, sən niyə belə eləyirsən? Maşına zibil atırsan, ofisanda qışqırırsan, nə bilim maşın uğuruyorsan. Niyə bizi utandırırsan hayata? Məktəbə gəlmə, utandırma məni orada. Məryəm. Məryəm. Bəli xanım. Qiymətlər standartdır. Bəli, bəli, bir gecə daxil olmaqla. A, iki. Oldu, qeyd edirəm xanım. Oldu, sağ olun. Başa düşün ki, siz burada tək deyilsiniz. Sizin heç kimin istirahat hüquqlarını pozmağa ixtiyarınız yoxdur. Əgər bir də belə bir şey olsa, mən sizi və ailənizi çıxartmaq məcburiyyətində qalacağım. Eşidirsiniz məni? Otaqda da qabları sındırmışsınız, onu da pulunu hesabınıza yazacağım. Əlim deydi, dən neyinim mən? Fərqi yoxdur. Axı sizdən sonra da qonaqlar gəlir. Başa düşdüm xanım. Mən gedə bilərəm. Buyurun. Mən yaxşı ata döyürəm. Amma ola bilərsən. Bu gecdir. Mən dəyişən mənəm. Nicat heç vaxt gec deyil. Harada öyrənim? Var elə bir məktəb. Gedim atalıq orada öyrənim. Ha? Ha, içimdən gəldiyin kimi davranda. Varlığı hiss elətdir Nicat. Məryəmin arxasında dur. Nə bilim? Məktəbə apar, həyətə düşün. Elə lap elə VSB sürməyi öyrət. Xırda şeylərdir. Amma sənin varlığı hiss elətdirəcək onu. Mən VSB sürəm mən. Niyə ki VSB-tün yox idi uşaqlıqda? VSB sürməyi öyrədən atam olmayıb. Mənim də anam olmayıb. Demək istəyirsən ki, mən pis anayam. Sən dünyanın ən yaxşı anasısın. Sən də istəsən, dünyanın ən yaxşı atası ola bilərsən. Atalar qızlarının ilk qəhrəmanıdır. O qəhrəman özünü doğrultmadısa, o qız ömür boyu yarımçıq qalır. Heç vaxt içdən heç kimə güvənmir. İçdən gülmür. Varlığı ilə yoxluğu bilinmir o ata kimi. Amma sən varsan, Məryəmin həyatındasan. Necət yadında, mən Məryəmə hamilə qalanda biz bir-birimizə nə söz vermişdik? Biz bir-birimizə söz vermişdik ki, Məryəm də bizim kimi yarımçıq olmayacaq. Bizim kimi sevgini ondan bundan ummayacaq. O sevgini biz ona verəcək. Biz. Mən səhv eləməkdən qorxuram. Elə ən böyük səhvin odur da Necət. Heç də eləmirsən. Varsan, amma yox kimisən. Kaş atam ölməyəydi.
Mən də detdoma düşməzdim. Bilərdim atalıq necə olur. Əsl atalıq eləyərdim. Mənim atam olmayıb da, mən atasız böyümüşəm. O da mənə kimi böyüsün. Öyrəşsin bana. Atası olan hər uşaq səncə xoşbəxtdir. Mənim atam var idi. Mən xoşbəxt idim. Xoşbəxt idim necə? Onu qatma da. Yox, sən hər günahı atağın olmamağında görürsən, elə? Amma söhbət o deyil. Yaxşı valideyn öləndən sonra da uşağının xatirəsində qalır. Mənim atam indi də sağdır. Amma nə fayda? Nə fayda? Varlığı ilə yoxluğu bilinmir. Mən sən niyə aşıq olmuşdum, Nica? Niyə, Nica? Gəncliyimizi yadlasa? Çünki atamın mənə vermədiyi o sevgini, o istiliyi, o güvən hissini hamısını sən mənə vermişdin. Sən mənim ilk qəhrəmanım idin. Amma indi o sevgimi, o güvən hissini Məryəma vermək vaxtıdır. Böyük, ata olmayacaq, ata. Çünki Məryəm səni çox sevir. Nicat, Nicat, biz səni çox sevirik. Lap çox. Çünki mənim atam hamının atasından fərqlənir. Mənim atam hamının atası kimi deyil. Amma buna baxmayaraq səni çox istəyirəm atam. Düzdür, bəzən sənə hisslənirəm. Bəzən niyə hamının atası kimi deyilsən deyə fikirləşirəm. Amma sonra başa düşürəm ki, mənim atamı mənim atam eləyən elə budur. Səni çox istəyirəm atam. O kişi kim idi? Sən nə dedin qızım? Mən də dedim ki, o mənim atamdır. Qucaqla mənim.